Sonuncu dəfə cənab Putinlə görüşdük. İndi gəlin bu işə son qoyaq. İstəsəniz bu problemi birlikdə həll edə bilərik. Siz Paşinyanla görüşün, mən də qardaşım İlhamla görüşüm. Gəlin bu işi xoş bir yolla həll edək. Nümayəndə heyətləri görüşsün. Ancaq gəlin bir şeyə qərar verək. Bu işi həll edə biləcəyik, yoxsa həll edə bilməyəcəyik. Bu sözləri Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan bildirib. Onun sözlərinə görə Putini PKK-YPG-nin Qarabağdakı iştirakı ilə bağlı məlumatlandırıb. Biz səmimiyik, bu adımı ataq. Yaxşı bir iş oldu. Ümid edirəm ki, nəticə verəcək. Qırmızı xətlərimizi də söylədik. Bunları keçəndə atamızın oğlu da olsa gözümüz görməz. Siz Suriyadan Azərbaycana muzlular göndərsiniz deyirlər. Mən də cənab prezidentə 2000 civarında PKK-YPG üzvləri Ermənistanda 600 dollar maaşa döyüşür dedim. Mənim xəbərim yoxdur dedi. Bunlara diqqət yetirməlisiniz. Buna uyğun addımlar atmaq lazımdır. Cənab Putinin PKK-YPG qüvvələrinə üz verəcəyinə inanmıram. Ancaq Paşinyana bunu deməlidir. Əks təqdirdə lazım olanı edərik. Prezident Erdoğan Minsk qrupunun bölgədəki münaqişənin həllinə tövbə verməkdən çox uzaq bir mövqədə olduğunu bildirib. Budur Azərbaycan, budur Ermənistan. 30 il keçdi. Ermənistan Azərbaycanlıların torpaqlarını işğal etdi. Azərbaycanlı qardaşlarımızın oradan qovulmasından 30 il keçdi. Minsk üçlüsü bu problemi həll etmədi. İpə un sərdilər. Hər görüş danışıb dağılmaqla keçdi. Azərbaycan da Azərbaycanlı qardaşlarımın hüquqlarını qorumalıdır. Ermənilər hücum etdi, Azərbaycanlılar özlərini qoruyur. Proses davam edir.